Bugünkü çəkilişimizi biz 1994-cü il Ağdərə Çeyl yüksəkliyi uğrunda gedən döyüşlər zamanı şəhid olanlara və 44 günlük müharibə zamanı şəhid olan Kənan Abdullayev mübariz oğluna həsr etmişik. Döyüşlər başladı, köməkdə gəlmədi. 24 nəfəri itirdik, komandirimiz də içində olmaq şərtilə. Mənim atam super at idi, onun kimi atı həyatda yoxdur. Kəş məni də özünə aparardı. Kəş məni də özünə aparardı, bu boyda əzabları çəkmiyordum. İki evladım var. Bir oğlum var, bir kızım var. Hayat yoldaşım. Evladım görmüyor. Ana için, valideyn için. Bala dərdi dözülməz dərddir.